vətən eşqi ilə döyünən igidlərdən biri də Məmmədağa Səfərov olub. Vətən sevgisi, torpaq sevgisi 23 yaşlı Məmmədağanı təhsilini dondurub vətənə dönməyə vadar edir. O, təhsil aldığı Türkiyənin Balıkəsir Universitetində təhsilini donduraraq əskərliyə yola düşür. Həqiqi hərbi xidmətinin 11 ayında vətən müharibəsi başlayır. O da silahdaşları ilə birlikdə silaha sarılaraq Füzuli istiqamətindən döyüşlərə qatılır. Bilməmişəm. Atası bilir, dayısı bilir. Özü yani deyib ki, yani mən müharibədəyəm. Anam bilməsin. 2 gündən bir, 3 gündən bir yığırdı. Mama sağlam necəsən, necəsən? Deyirəm, sağ ol mama qurban, sən necəsən? Deyirəm, ay mama, gəlmək istəyirəm. Ey mama, burada poligondayam, özün bilirsən ki, hələ olmaz. Az qalır, gələcəksiniz, hamımız gələcəksiniz yanıma. Cəbrayıl rayonunda döyüşüblər, Füzulidə döyüşüblər. Sonuncu dəfə onunla şəhid olmamışdan bir gün əvvəl danışmışam. Özləri də elə öz bölüklərinin qəhrəmanlığından danışırdı ki, bir gün içində 4 dənə kənd tutmuşuq. Telefonda da mənə səhər-səhər yenə döyüşə gedirik, səhər saat 5-də. Ancaq uğurlar arzuladım. Ehtiyatlı olmağı tapşırdım. Bir de imkan olanda tapşırmışdım ki, arada bir zəng eləsin, səsini eşidim. Səhərsi gün heç bir səs səmir çıxmadı, zəng gəlmədi. Öbürsü günü 2 gün keçəndən sonra özüm biraz narahat oldum. Başladım axtarmağa. Müharibənin 25-ci günündə Xocavəndin Düdükçü kəndində şəhid oldu. Qardaş ölkədə Məmmədağanın adı əbədiləşdirilir. Onun qəhrəmanlığı Türk televiziyalarında və qəzetlərdə manşet olur. Hətta Balıkəsir Universitetinin rektoru Profesor İlter Kuş zəng eləyib başsağlığı verib mənə Türkiyədən. Universitetdə onun adını yaşatmaq üçün konferans salonu veriblər onun adına. Ona nə əlaqədar Türkiyədə böyük bir tədbir oldu. Biz də qatılmışdıq o tədbirə. Sağ olsun bütün müəllimləri, universitetin onunla bir yerdə təhsil alan tələbələr hamısı əksəriyyəti iştirak eləyirdi. Balalarımız qəhrəmancasına şəhid oldular. Neçə yer Qarabağ arzusunda idi, Qarabağ torpağı arzusunda idi. Balalarımız qanına, canına aldılar. Allah razı olsun, hörmətli prezidentimiz. Vətən uğrunda medalıdır, Xocavənd uğrunda medalıdır, Cəbrayıl uğrunda medalıdır və Füzuli uğrunda 4 medalına tərtib elədi. Valideynləri deyir ki, Məmmədağa uşaq yaşlarından vətənə bağlı olub. 4-cü sinifdə oxuyanda çəkdiyi rəsm əsərləri bunun əyani sübutudur. Çəkdiyi rəsimlərin içərisində işğal altında olan torpaqların xəritəsi də var. Əsgər Səfərov, indi o torpaqlar işğaldan azaddır. Biz o yerlərə şəkillərdə, xəritələrdə baxmırıq. Sizin kimi oğullarımızın sayəsində o yerlərə ayaq basırıq.